Sağlıqda qədrimi bilməyən insan nə xeyri ağlasa mən ölən zaman. Sağlıqda qədrimi bilməyən insan nə xeyri ağlasa mən ölən zaman. Mənimlə danışıb gülməyən insan gec olar qədrimi gec bilən zaman. Dəyərli bir şeyi bilmə dəyərsiz. Ona diqqət yetir, qoyma nəzərsiz. Ömür bir nəfəsdir, gedər və gəlməz. Bir də görərsən ki, yoxdur xəbərsiz. Bəlkə zarafatdır söyləyəcəksən, bəlkə də küsərək inciyəcəksən. Zalim fələk sayır sən saymayanı, həqiqət olanda nə edəcəksən? Odur ki, hər zaman sədaqətli ol. Namuslu, iffətli, ləyaqətli ol. Cəhd elə hər şeyi gözəl görməyə. Düşünür Allahı, ədalətli ol. Düşünür Allahı, ədalətli ol.